müəllimlər, hər birinizi salamlayıram. Mən kurikulum təlimçisi Xalidə Bəzadə. Bugün sizlər üçün təlim üsullarından biri olan dəyirmi masa haqqında məlumat verəcəm. Gördüyünüz kimi dəyirmi masa təsvir olunub. Amma izaha keçmədən öncə nəzərinizə çatdırım ki, kanalımıza abunə olmağı, bildirimləri açıq saxlamağı unutmayın ki, davamlı olaraq mövzu izahlarından faydalana biləsiniz, yeniliklərdən xəbərdar olasınız. Keçək indi üsulumuzun izahına. Deməli, bu üsul beyin əmləsinin bir növüdür. Əməkdaşlıq və kommunikasiya strategiyalarına aiddir. Bu üsulun məqsədi şagirdlərin fikir söyləməsi, ideyalar toplamasıdır. Burada da izahat verilmir, tənqid edilmir, sadəcə fikirlər yazılır. Eynən beyin əmləsində olduğu kimi. Tətbiq olmasına gəldikdə isə deməli şagirdlər qruplara ayrılır. Müəllim bir çox mümkün cavabı olan şagirdlərə sual ünvanlayır. Açıq tipli suallar misal üçün. Və hər bir qrupa kağız parçası, yəni vərəq verir. Şagirdlər növbə ilə öz fikirlərini yazırlar. Vərəq dairə üzrə hamıya ötürülür. Bu proses qrupun fikirləri bitənə kimi davam edir. Müəllim fikirləri nəzərdən keçirib, izah vermək üçün onlara vaxt da verir. Əgər şagird sayı az olarsa, bu həmçinin bütün siniflə də aparıla bilər. Bir dənə nümunə göstərim müəllimlər. Deyək ki, təbiəti necə qoruya bilərik deyə müəllim bir sual ünvanlayır. Şagirdlərin isə fikirləri müxtəlif ola bilər. Bəziləri yaza bilər ağac əkməklə, yerə zibil atmamaqla, heyvanları qorumaqla, bitkiləri qorumaqla, çoxaltmaqla, həmçinin ətrafı ümumiyyətlə təmiz saxlamaqla biz təbiəti qoruya bilərik. Yəni bu şəkildə aparılır. Çox sadə üsuldur. Ümid edirəm ki, sizə aydın oldu. Sağ olun müəllimlər. Bir də nəzərinizə çatdırım ki, rəy bölməsində öz fikirlərinizi, tələblərinizi, iradlarınızı bildirməyi unutmayın.